38-ci sualımıza baxaq. 38-ci sualda bizdə nə tələb olunur? Yenə burada baxın, birinci şəkil var, ikinci şəkil var. Bu iki şəkil toplanılacaq və alınan fiqurdan sağ tərəfdə olan bərabərliyin sağ tərəfində olan fiqur çıxılacaq və doğru cavabımız həmin o qalan hissələr olacaq. Bu tipli sualları necə rahat həll edərik? İlk öncə nə edirəm? Cavab variantları arasında fərqli bir hissə tapıram. Məsələn, diqqətlə baxın. Məsələn, Y variantında görürəm ki, bax, burada belə bir xətt var. Y variantında belə bir xətt var. O xətt nə D-də var, nə A-da var, nə B-də var, nə də ki C-də var. Qalxıram yuxarıya, bərabərliyin sol tərəfində. Görürəm, o xətt nə birinci şəklində var, nə də ikinci şəklində var. Yəni, bu xətt ümumiyyətlə bizim sualımıza mövcud deyil. Yəni, bu xətt heç bir şəkildə yoxdursa, birinci və ikinci şəkildə yoxdursa, həmçinin görürsünüz, üçdə də yoxdur. Deməli, ümumiyyətlə bizim cavabımızda elə bir xətt olmalı deyildi. Y variantı səhvdir. Bu belə. Sonra, baxıram nəyə? Yerdə qalan 4 variant arasında yenə fərqli hissə axtaram. Məsələn, görürüm, A variantında belə bir xətt var. B-də həmin xətt yoxdur. C-də həmin xətt yoxdur. D-də həmin xətt yoxdur. O xətt, baxın, ikinci şəkilin xəttidir. Bu xətt əgər üçüncü şəkildə çəkilibsə, yəni üçüncü şəkildə varsa, bərabərliyin sağ tərəfində varsa, cavab variantlarında olmalı deyil. Olmalı deyil. Amma A variantında təzdən çəkilib. Görə bilirsiniz, A-da həmin xətt təzdən çəkilib. Ona görə A variantı səhvdir. Qaldıq B, C, D variantları arasında. Bu variantlar arasında da bir fərqli hissə tapıram. Məsələn, tutaq ki, D variantında belə bir xətt var. Görürsünüz, belə bir xətt var. O xətt nə B-də var, nə də C-də var. O xətti tapıram, ikinci şəkilində var. Burada üçüncü şəkildə çəkildiyinə görə cavab variantlarında olmalı deyil. Amma görürəm, D variantında hələ də var. D-ni silirəm. Qaldıq B, C variantları arasında. Bu variantlar arasında da fərqli bir xətt taparam. Cavabımızı artı tapmış olaraq. Məsələn, C-də belə bir xətt var, iki nöqtə arasında. B-də isə həmin xətt yoxdur. Qalxıram sualıma. Sualımda həmin xətt bir şəklində buradadır. Bu gətirilib, 3 şəklində də çəkilib. Görürsünüz, bax, 3 şəklində də var bu. Deməli, burada varsa əgər cavabda olmalı deyil. C variantı səhvdir, çünki orada var. Cavab olur B variantı. Keçək növbəti sualımıza. Deməli, növbəti sualımız 43-cü sualdır. 43-cü sual. Görürsünüz, şəkil biraz bizə qarışıq gələ bilər. Çoxdur çünki xəttlər. Nə edirəm? Cavab variantları arasında fərqli hissələr taparaq variantları bir-bir silirəm. Y-də nöqtədən aşağıya doğru belə bir xətt var. Bu xətt nə D-də var, nə B-də var, nə C-də, nə də A-da. Heç birində yoxdur. Görüm, o xətt olmalıdırmı, olmalı deyilmi? Həmin xəttimizi özünü tapıram. Görəm, baxın, birinci şəkil, ikinci şəkil, üçüncü şəkil. Birinci şəkildə həmin xətt var. Bu xətt üçüncü şəkildə də çəkilib. Artıq üçüncü şəkildə çəkilibsə, cavab variantında olmalı deyil həmin xətt. Yəni, eyni şəkil təzdən, eyni xətt təzdən olmalı deyil. Y variantı getdi. Qaldı 4 variant arasında. Məsələn, tutaq ki, B variantında görürəm, burada aşağıda xətt var. C-də yoxdur həmin xətt, A-da yoxdur, D-də yoxdur. O xətti qalxıram yuxarıda, tapıram şəkilin özündə. 2 şəkilində burada var. 3 şəklində çəkilib. Əgər 2-də varsa, 3-də də çəkilibsə, artıq cavabda o çəkilməli deyil. B variantında təzdən çəkiblər onu. Ona görə B variantı səhvdir. Baxıram başqa şəkillərə. A, C, D variantları arasında bir fərqli hissə tapıram. Məsələn, tutaq ki, məsələn, A variantında, A variant, məsələn, D variantında burada belə bir xətt var. A-da yoxdur həmin xətt. C-də yoxdur həmin xətt. Deməli, cavabımızda görək olmalıdır mı, olmalı deyil. Yəni, nöqtədən sola doğru olan xətti analiz edirəm. Görəm, nöqtədən sola doğru olan xətt bir şəklində buradadır. 3 şəklində də çəkilib. 3-də varsa əgər, yəni orada çəkilibsə, cavabda olmalı deyil. Deməli, D variantı da səhvdir. Qaldım A-la C variant arasında bir fərqli hissə tapıram. C-də bu hissədə belə bir xətt var. A-da həmin xətt yoxdur. Sualın özündə o xətt buradadır bir şəklində. 3 şəklində çəkilməyib. Əgər çəkilməyibsə, deməli cavabımda çəkilməli idi. A-da hələ də çəkilməyib.
Cavab olur C bəndi. Növbəti sualımız 47-ci sualdır. Bunu sizə tapşırıq olaraq verirəm. Diqqətlə baxacaqsınız. Yenə cavab variantlarında fərqli xəttlər tapacaqsınız. O xəttləri qalxıb yuxarıda analiz edəcəksiniz. Görəcəksiniz ki, o xətt cavabda olmalıdır mı, olmalı deyil mi? Bunu da tapşırıq olaraq verirəm. Videonun altında rəylər bölməsində qeyd edərsiniz. Keçdik növbəti sualımıza. 75-ci sualda deməli. Baxın, bizə verilən bu nümunədə nöqtə elə yerə qoyulub ki, verilən şəkildəki bütün deməli fiqurların içərisinə daxildir. İndi biz də elə bir variant tapmalıyıq ki, ora bir nöqtə yerləşdirməklə bütün fiqurların eyni ortaq bir sahəsinə daxil olsun. A'da elə bir ortaq sahə yoxdur. Çünki şəkillər bir-birinə dəymirlər. Bəzi şəkillər heç bir-birinə toxunmur. Fiqurlar daha doğrusu. B'ye baxaq. B'de de orta sahə yoxdur. Çünki burada boşluğu qalıb. B'ye getdim. Göz gəzdirirəm. Görürəm ki, elə birbaşa D'de bir nöqtəni qoyaram bura. Bütün şəkillərin orta sahəsi olar. Fiqurların ölçüsünə fikir vermişsiniz. Yəni, ola bilər ki, nümunədə fiqur kiçik olsun. Ama cavab variantında fiqur böyük ola bilər. Bizə nə lazımdır əsas məsələ? Əsas məsələ o olmalıdır ki, cavab variantında da həmin fiqurların içərisindən nöqtə keçmiş olsun. Keçək növbəti sualımıza. Artıq iki nöqtəmiz var. Buna diqqətlə baxırıq. İlk öncə birinci nöqtəni analiz edirəm. Bax, bir nöqtəsini. Bir nöqtəsi beş bucaqlı, üç bucaq və rombun içərisindədir. Beş bucaq, üç bucaq və romb. Yəni, ortaq bir sahəsi olan bir fiqur olmalıdır. Beş bucaq, üç bucaq və romb və ora bir nöqtəsini yerləşdirməliyəm. A'da beş bucaq, üç bucaq və rombun ortaq sahəsi yoxdur. Görürsünüz, hara nöqtəni yerləşdirsəm də üçünə də eyni vaxtda daxil ola bilmir. B-də əgər nöqtəni qoysam bura, 5 bucaq, 3 bucaq və romba daxildir, bu düzdür. Amma həm də avtomatik çevrəyə daxil olur. Amma bizim bir nöqtəmiz çevrəyə daxil deyil. Ona görə B-də səhvdir. C-də 5 bucaq, 3 bucaq və rombun ortaq bir nöqtəsi var. Bunu yerləşdirdim bura. Görək, iki nöqtəsini də yerləşdirə bilsəm, cavabımız elə birbaşa C çıxacaq. İki nöqtəsi də dairə, romb və üç bucağın içərisindədir. Görürəm ki, C variantında dairə, romb və üç bucaq, bunların üçünün də ortaq sahəsi yoxdur. Gəldik D variantına. D variantında bir nöqtəsini yerləşdirməyə çalışıram. Beş bucaq, üç bucaq, romb olmalıdır. Beş bucaq, üç bucaq və romba nöqtə yerləşdirəndə burada baxın. Bura nöqtə qoyanda görürəm ki, həm də avtomatik dairəyə daxil olur. Amma bizdə bir nöqtəsi dairənin içərisində deyil. Ona görə cavab olur Y variantı. 5 bucaq, 3 bucaq və romb yazdım bura. Məsələn, bura olar. Dairə, romb və 3 bucaq. Dairə, romb və 3 bucaq bura olur. Cavabımız oldu Y variantı. Növbəti sual 82-ci sualdır. Bunu da sizə tapşırıq olaraq verirəm. Yenə nəzərinizə çatdırın. Baxın, bu bir nöqtəsi dairənin kvadratın içərisindədir. Məsələn, A variantında dairənin kvadrat bir-birinə dəymir. C variantında dairənin kvadrat ortaq sahəsi yoxdur. Yəni bunları belə çıxaraq tapa bilərsiniz. Videonun altında rəylər bölməsində qeyd edərsiniz. Baxdı 97 tipli suallara. Fiqurda neçə 3 damalı V şəkilli fiqur tapmaq mümkündür? Nümunə sağ tərəfdə göstərilmişdir. Nümunəni istənilən istiqamətdə fırlatmaq olar. Bu nə deməkdir? Bizim əlimizdə belə bir nümunə var. Bu nümunənin sol tərəfdəki şəkildən yəni içərisində neçədən olduğunu təyin eləməliyik. Məsələn, baxın diqqətlə. Və şəkil istənilən istiqamətdə fırlada bilər. Məsələn, biri bu. Baxın, birini daha rəngləyirəm. Bir. Görə bilirik. Yəni, eyni bu fiqurdan və eyni bu fiqurdan bir dənəsini burada elədim. İndi bunu daha səmərəli şəkildə yazdım ki, siz də başa düşəsiniz. Daha səmərəli bir şəkildə. Məsələn, buna nöqtələr qoyuram və bu şəkildə. Aha, bu şəkildə. Fiqurun biri buradadır. 1. Bu 1. İkinci fiqurumuz biraz aşağıda solda olur. 2. Üçüncü fiqurumuz sağa doğru sürüşülür. 3. Dördüncü fiqurumuz burada olur. 4. Beşinci fiqurumuz bu hissədə olur. 5. Altıncı fiqurumuz aşağıda sağda olur. Olur 6. Deməli, mən buna bir istiqamətdə baxanda 6 ədəd bu nümunədən çıxara bilirəm. Təbii ki, şəkildə istənilən istiqamətdə fırlada bildiyimə görə, yəni məsələn biz bu nümunədən burada təkcə yuxarıdan aşağı baxmayıb, belə də baxa bilərik də, yəni birini də bu şəkildə çıxara bilərəm. Baxın, bu 1,
Sonra biraz aşağıdan 2, 3. Yəni necə ki 6 dənə yuxarıdan aşağıya yaza bildimsə, 6 dənə buradan, 6 dənə buradan, 6 dənə də buradan. Yəni 4 istiqamət olduğuna görə, hər istiqamətdə 6 dənə bu şəkildən çıxarda bildiyimə görə cavab olur 24. Yəni əsas məsələ odur ki, eyni şəkildən təzədən çıxarmayasınız. Bir dama sürüşmüşlə istənilənə qədər çıxara bilərsiniz. Sonuncu sualımız 98-ci sualı sizə tapşırıq olaraq verirəm. Fiqurda neçə birləşik, yəni bu 2-3 buza tapmaq mümkündür. Siz fiqurda bu deməli nümunədən axtaracaqsınız. Nümunəni istənilən istiqamətdə fırlatmaq olar. Yəni istəyirsiniz məsələn bax tutaq ki, biri bu da ola bilər. Yəni deməyin ki, bu əyri formadadır, bu olmaz. Yəni icazə var. Belə bu şəkildə də baxa bilərsiniz. Bugünlük bu qədər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın.